İndi ilkin, daha doğrusu ilkin demək adamın dili gəlmir. Ay Qılman, uzman Qılman. Sən o Instagramda neynirsən ki, Instagram pozulsa, sən bütün ovqatın pozulur. Valla o qədər öyrəşmişdir, yəni hamı tamaşaçılar da bilir. Mən rus dilində biraz zəifəm deyə, gecənin bir aləmi gördüm nəsə gəldi. Zdravstviti, ilkin miskərli, vxatiti filan, da ilinit. Mən də əli qurmuş, dedim da. Dağını basan kimi Instagram yoxa çıxdı. Valla, necə gəldi? Elə bildim, böyrəyimin biri yox. Elə səhərə kimi dinəm, mən girmişəm, çıxmışam, yox, necə ola bilə Instagram? Buna yığıram, ilkin əsəniyə yığıram, eşənə yığıram ki, qardaş, Instagramı yoxa çıxıb, mən deyirəm, nətər eləyim. Gəlir üstümüzə. O şey, bitər, ora, bura, tanışdıqla filan, axır tapdılar, gətirdilər onu. Orada, bax, bu yerdə həmin o reklamlar yazacaq. Gör, harada yazıblar, sınmış profillərin bərbasını.